Axsu rayonunun Gəgəli kəndində 2-ci Beynəlxalq Tərəkəmə Çərşənbəsi Folklor Festivalı artıq öz işinə başlayıb. 3 gün davam edəcək festival çərçivəsində müxtəlif folklor qrupları mədəni proqramlarını nümayiş etdirib. Festivalda təşkil olunan sərgi isə gələn qonaqların böyük marağına səbəb olub. Bayram mərasimi çərçivəsində gələn qonaqlara festival haqqında məlumat verilib. Burada sərgilənən əl işləri və əşyalar öz unikallığı ilə fərqlənib. Keçirilən bu ilki festivala Türkiyə, Gürcüstan, Hindistan və Misirdən 100-dən çox iştirakçı qatılıb. Gələn qonaqlara Azərbaycanın adətləri, tarixi, keçmişi, qədim oyunları və mahnıları haqqında məlumat verilib. Türkiyə, Gürcüstan və Hindistandan gələn folklor rəqs qrupları səhnədə rəqslərini nümayiş etdiriblər. Festivalda çıxış edənlər bildirib ki, Gəgəli kəndində baş tutan bu şənlik, xüsusilə Axtacı obasının bu adət ənənələri yaşatması təqdirə layiqdir. Burada yaşayan tərəkəmələr bu adətləri qoruyub saxlayır və gələcək nəsillərə ötürür. Axtacı tarixən Azərbaycanda Şirvan bölgəsinin iri obalarından biri olub. Burada nümayiş olunan tərəkəmə yaşayış evi, qarakeçə və çadırlar gələn qonaqların böyük marağına səbəb olub. Tərəkəmə çərşənbəsi böyük coşkuda davam etdirilir. Hazırda dayandığımız məkan çadırdır. Gördüyünüz bu çadırda gələn qonaqlar üçün təşkil olunub. Qonaqlar burada istirahət edir və tərəkəmənin dadını çıxardırlar. Çox gözəldir həqiqətən tərəkəmə çərşənbəsi, həm də bu çərşənbə bir festivala çevrilib, beynəlxalq festivala. Biz qardaş türk ellərindən də, Türkiyə ellərindən də bura gələnləri gördük, Gürcüstandan gələnləri gördük. Çox qürur verici idi qədim türk ənənələrinin bu çərşənbə çərçivəsində tanıdılması, yaşanması, yaşanılması çox gözəldir. Mənəviyyatımızın ayrı-ayrı sahələrindən bağlı təkcə Azərbaycanda yox, Axsuda yox. Ümumiyyətlə, dünyanın hər yerində demək, tədbirlər keçirir. Mən Çağlar Arımaq, Türkiyədən gidiyoruz, Türkiyədən qatılıyoruz. İzmir şehrindən gəldik. 3 gün burada misafir olacağız. Pərşənbə gününə qədər, ayın 17-sinə qədər buradayız. Güzel bir zaman geçiriyoruz. Güzel ağırladılar bizi, Azərbaycanlı kardeşlerimiz sağ olsun. İnşallah güzel bir festival zamanı geçireceğiz. Festivalda bayram atributları, səməni və rəng-bərəng yumurtalar sərgilənib. Novruzun qədim personajları Keçəl və Kosa şənliyə şənlik qatıb. İştirakçılara milli mətbəximiz haqqında məlumat verilib. Saatlarca yorulmadan yuxaya qutab bişirən xalalar isə bişirdiklərini isti-isti qonaqlara təqdim ediblər. Tərəkəmə çərşənbəsində elə ən çox zəhmət çəkənlər də tərəkəmələrdir. Gördüyünüz bu xalalar tədbir başlayandan 600-ə yaxın qutab pişirib. Elə bu qutablar da gələn qonaqlara təqdim olunub. Əliniz qolunuz var olsun. Sağ ol, sağ ol. Qarışsın. Ümumilikdə festivalda 400-dən çox yerli və xarici qonaq iştirak edib. Festivalın son günündə müxtəlif ölkələrdən gələn qonaqlara Axsu turu təşkil olunacaq. Şəmistan Fikrətli, Rəşad Aydın, Cavanşir Seyfəddinoğlu, Dünya TV.